müəlliflərimizə və növbəti xəbərimiz də məhz Azərbaycan haqqındadır. Azərbaycanın növbəti uğurlarının dünya arenasında nümayişindən belə deyək ki, söhbət gedir. Belə ki, BBC World News telekanalının Azərbaycan turizmi haqqında tanıtım çarxı təqdim olunub. Bax, bu barədə növbəti xəbərimizdir. Azərbaycan Turizm Bürosunun BBC yayım şirkəti ilə əməkdaşlığı çərçivəsində Azərbaycanın turizm potensialı haqqında çəkilən tanıtım çarxı izləyicilərə təqdim olunub. Videoda Azərbaycanın təbiəti, tarixi və mədəni müxtəlifliklərini əks etdirilən abidələr, eyni zamanda Azərbaycan mətbəxinin təamları, o cümlədən ölkəyə səyahət edən turistlərin təcrübədən keçə biləcəkləri fəaliyyət növləri də öz əksini tapmışdı. Kampaniyanın hədəfi Birləşmiş Ərəb Əmirlikləri, Bəhreyn, Oman, Səudi Ərəbistanı, Qətər, İsrail, Türkiyə kimi hədəf bazarlarından olan istifadəçilərdir. Kampaniya çərçivəsində Azərbaycanın turizm imkanlarına həsr olunmuş daha iki təbliğat video çarxının, eləcə də Testil of Baku, yəni Bakının dadı və Wonders of Azərbaycan, Azərbaycan möcüzələri anlamına gəlir. Verilişlərinin çəkilişi də planlaşdırılır. Həmin tanıtım çarxları və adı çəkilən verilişlər BBC World News kanalında yayımlanacaqdır. Baxırıq bu möhtəşəm görüntülərə. Through fascinating history and culture, with color and texture that excites and enchants, unique and unrivaled arts and crafts, uncover new dimensions and embark on an unforgettable journey that could last forever. Azerbaijan, take another look.